Rusiya silahlı qüvvələrinin Ukraynada itirdiyi qüvvələrin sayı məlum olub. Bu barədə Ukrayna Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, indiyədək 5840 nəfər zərərsizləşdirilib, 211 nəfər isə əsir götürülüb. Bundan başqa işğalçı qüvvələrin 30 təyyarə, 31 helikopter, 211 tank, 862 zirehli döyüş maşını, 85 artilleriya qurğusu, 9 hava hücumundan müdafiə sistemi, 40 reaktiv yaylım atəş sistemi, 6 yanacaq sistemi, 3 pilotsuz uçuş aparatı, 2 qayıq, 355 avtomobil texnikası məhv edilib. Məlumatlar daha dəqiq olur. Hesablama hərbi əməliyyatların yüksək intensivliyi ilə çətinləşir deyə məlumatda vurğulanıb.